nəhayət ki qayıdırıq ölkəmizə. Deyilənə görə bir çox məmurumuz darıxıb mənim üçün, ona görə də imkan verməyəcəm ki onlar darıxsın. Mən isə qayıtmıram. Deyirəm ki mən meymandan fərqli olaraq hələ ki ölkəyə qayıda bilmirəm. Azərbaycan vətəndaşlığından məni məhrum ediblər. Odur ki bütün soydaşlarımıza salam deyirəm. Necə deyirəm, bir-birimizdən müğayət olun. Meymandan, meyman sizdən müğayət olsun. Bir-birimizə dəstək verin. Burada yazdılar ki, hara qayıdırsan? Meyman hara qayıdırsan? Göstər bir çoxları yazırdı. Deyirlər ki, meyman ağılın olsun, Avropada qal. Yəni, əgər mənim ölkəmə qayıtmağım ağılsız kimi, ağılsız hərəkət kimi fikirləşirlərsə, qoyulə fikirləşsinlər ki, ağılsızam. Yəni, düşünürəm ki, bu bizim ölkəmizdir və bizim ölkəmizi gələcəkdə daha da uğurlu, həqiqətən də uğurlu inkişaf yolunda görmək, demokratik bir ölkə kimi görmək istəyiriksə, mütləq şəkildə mübarizəmizi davam elətdirməliyik. Hə, bax, belə-belə işlər və mehman. İndi sumqada nədir deyirsən, bax. Onun qeydiyim ki, sumqada paltarlarımdır. Rina Azərbaycan hakimiyyəti edə bilərsiniz, pul zad verin ki, pulumuz zadımız yoxdur, hə, ay millət. Pul yoxdur. Pul zad deyil, paltardır, orada paltardır. Yəni əsas bəziləri çoxları fikirləşmişdir ki, ölkəni tərk eləmişəm. Lakin mən yazmışdım ki, bu mənim işgüzar ilk həbsdən sonra ilk işgüzar rəsmi səfərim idi. Və bundan sonra növbəti aylarda işgüzar səfərlərim davam edəcək. Və düşünürəm ki, uğurlu gözəl günlərimiz hələ də gələcəkdə. Hə, millət. Cenevadan hamıya salamlar. Meymanını birazdan görmək istəyənlər. Sənin taksi pulun var? Ha, yox, gəlmək istəyənlər. Ay, gəlmək istəyənlər deyəndə ki, birdən aeroportu zadı yığışarsınız. Elə aeroportda mən basarlar içəyək ki, bu ixtişarlar yaradır bura. Amin. Aeroportda heç kəs yığışmasın. Özü gələcək, avtobusun ictimai nəqliyyatdan istifadə edib gələcək. Ondan sonra deyərsiniz ki, sərbəst birləşmə, toplaşma haqqında qanun vericiliyi pozulur. Meyman qanuna hörmətlə yanaşan vətəndaşdır. Hə, meyman, sağ olunlar. Biz də sağ olun, biz görüşəcəyik. Sağ olun, salamat qalın.